Salam əziz izləyicilərimiz. Bugün sizlərə Mərdəkan qəsəbəsində 4 sotun içində yeni inşa edilmiş bir mərtəbəli bağ evini təqdim etmək istəyirəm. Əsas yoldan 200 metr məsafədə daimi yaşayış olan massivdə yerləşir. Həyətində filtrli hovuz, mangal, qaraj, sanitar qovşağı və su anbarı var. Evin sahəsi 120 kvadrat metrdir. Bir geniş qonaq otağı, 3 yataq otağı və 2 sanitar qovşağı var. Tavan hündürlüyü 3 metr 60 santıdır. Evin istilik sistemi kombidir. Bağ evinin qaz, su və işıq xətləri çəkilmişdir. Ev yeni mebel dəstləri ilə bəzədilmişdir. Əmlakınızı satmaq və ya icarəyə vermək istəyirsinizsə, bizə müraciət edə bilərsiniz. Elan yerləşdirmək üçün 055-220-67-57 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Ümid edirəm, bugünkü təqdimatımı bəyənəcəksiniz. Bizim kanala abunə olmağı unutmayın. Allah-u Teala hər birinizə gözəl ev, isti, ocaq nəsib eləsin.